Həmiyə, salam aleyküm. Mən adım Nazabik. Mən Data Okul Mərkəzində robototexniki kursu mentoru bulamam. Bugün sizlə bilən svetoforlarını, köçələdəki həməmiz bilən svetoforlarımızını işləyiş prinsipini və şunu layihəsini işləb çıxamız bir gəlikdə. Onun üçün bizlərə elektronik cihazları yox balı üçün Tinkercad saytından faydalanamız. Bu bizə də Google Chrome browserına girdik. Tinkercad deyə bəssək çıxadı. Və saytımıza girgəndən keyin şu elektronik sahasında işlətənən, robototexniki sahasında işlətənən həmə nərsələrini şu saytın özündən faydalanıb görə basaq boladı. Vədə bizərə gərək boladan nərsə Arduino və 3 dənə lampiçikə, rezistorla və jumperla. Vədə hazır bizərə Arduino-muzdan bizərə 5 volt toket tutdu, lampiçikələrimiz 2 voltda işlidir. Şun hesabına kəltə, yəni katod ayaqına rezistor qoyxanmız. Bu rezistorumuz bizə də tokun gücünü kəmətirib bərədi. Əgər doğrudan doğru minusa C markalı ülüydən bolsaq, lampiçikəmiz göyüb qaladı. Şun hesabına bizə 150 ohm qarşılıqa iyi gəl rezistor işlətkəmiz. Və kəltə ayaqlarını, lampiçikələrimizə anod ayaqlarını, lampiçikələrin iki ayaqı boladı, aytıb ötəmə anod və katod. Anod ayaqına plusdan, katoda minusdan tok bərişimiz gərək. Bizə hazır dəstur bilən, dəstur arqalı yaxışımız üçün anod uzun ayaqlarını plusləraməz, doğrudan doğru Arduino-muzu pillərinə üləyimiz. Və üstə gördü turanları üçün 3 dənə lampiçikə, qızıl, sarı, göyük lampiçikələrimizini, qızıl lampiçikəmizi 2-ci pinlə, sarı lampiçikəmizi 4-cü və göyük lampiçikəmizi 7-ci pinlə elədik. Və həməsinə 150-10 qarşılıqa gəyə rezistor bilən minusdan tok bərgəmiz. İndi bunu dəstruy təminatını bizə Arduino-muzun sketch proqramması arqalı bərib ötəmiz, kodunu qısqaça çöntürüb ötəmin. Başının axında çöntürsünən vaxt köp getik qaladı. Başda bizərə gərək buladan Arduino bibliotekəsini bizə qoşub alamız. Bu kodumuz doğru iş, xatasız işləşi üçün keyinkilərsə işlətədən pillərimizi bizə aktivlaşdırıb alışımız gəyək. Yəni kodumuzda hazır Arduino-nun qaysı pillərindən faydalananlıqlarımızını aytıb ötüşümüz gərək. Bunun üçün bizə pin mod və pinini, ikinci pinini işlətdəniz və şu pinini output edib yazıb ötü keçişimiz gərək. Keyinki nəsə loop, yəni loop funksiyası. Bu funksiyanın içində svetoforunun dəsturu yazılmalıdır. İndi sizə gördürürlərimiz deyil. Hazır svetoforumuzun qızıl lampiçikəsi 2-ci pin öyləngən və bu, şu 2-ci pinimiz 5 sekund yanadı. 5 sekunddan keyin növlət qubumuz, yəni lampiçikəmizini ölçürəmiz. Lampiçikəmizi ölçürgəndən keyin bizərə agahlantırışı gərək. İşte sarı svetə ötə tırğanını, şun üçün bizə ölçürüb 0,5 sekund bilən margat ətəmiz, yəni 1 mətdə yaxıb ölçürüb king sarı svetə ötədik qodumuzda. Gördürürlərimiz deyin, hazır qızıl svet yandı, king ölçüb 1 mətdə yanıb ölçüb agahlantırıb, kingi, yəni sarıq lampiçikəmiz 4-ci pinlə öyləngən, 4-ci pindəki lampiçikəmizini yaxış üçün bürüb bərəmiz. Və 4-ci pindəki sarıq lampiçikəmizdən xuduşu tərtibdə yanadı, kingisi bizə də ucu 7-ci pinlə öyləngən lampiçikəmizini, yəni, göyük svetdəki lampiçikəmizini xuduşu görünüşdə yaxıb ölçürəmiz. Delay funksiyası bizə də sekund vəzifəsini bəcərib bələdir. Bunun üçün adını, özünü, kodunu yazıb alışımız gərək bələdir. Delay funksiyamız bizə 1 dəyəndə 1 sekund, 5 dəyəndə 5 sekund işləşi üçün, 0,5 dəyəndə 6, 0,5 sekund doğru xatasız işləşi üçün özünü gərək bələdən koda gəl. Bunu yazıb alımızdan ki, Arduino-muzun içinə yükləb alamız kodlarımızını. Yüləb bağımızdan ki, və sizə gördürəni lampiçikələrimiz svetofor dəsturunda işləşib başlayırıq. Yine gördürəni izləyən, hazır bizə də qızıl lampiçikəmiz yandı. 5 sekunddan ki, 1 mərtə margat edib, sarıq svetə ötdü. Sarıq svetimizdən 3 sekund yanıb, margat edib, bu gök svet, yəni xaydaş mümkün bana svetə ötüb, şu tərtibdə boladı. Yəni, bu nərsə təkrarlanıb duradı xərdayım. Köçədəki svetoforlarımızdan tok taqqam edin. Biz hani BD etkən layihamızdakı mini, yəni kiçinə svetoforunu dəsturam işləyib duradır. Bugünkü dərsim şuradır. Həməyə rəhmət.